Birinci vitse-prezident Mehriban Əliyeva da rəsmi Instagram səhifəsində ölkəmizin İrandakı səfirliyinə silahlı hücumla bağlı paylaşım edib. Birinci xanım Tehrandakı səfirliyimizə qarşı törədilən terror aktı zamanı həlak olan həm vətənimiz baş leytenant Əsgərov Orxan Rizvanoğlunun doğmalarına və yaxınlarına dərin hüzünlə başsağlığı verib. Birinci vitse-prezident Orxan Əsgərov Allahdan rəhmət diləyib yaraların tezliklə sağalması üçün dua etdiyini qeyd edib. Uca Tanrı Azərbaycan xalqına yar olsun deyə Mehriban Əliyeva paylaşımında vurğulayıb.